Şəhidlərimizin ruhu qarşısında baş əyirik. Bir qrup media və qeyri-hökumət təşkilatı nümayəndəsi Prezident İlham Əliyevə müraciət ünvanlayıb, müraciətdə jurnalistlər üçün tikilən binanın şəhid və qazi ailələrinə verilməsi təklif edilib. Qeyd edilib ki, son illər Azərbaycan dövləti jurnalistlərin sosial vəziyyətinin yaxşılaşdırılması üçün məqsəd yönlü addımlar atıb. Bunlardan biri də media nümayəndələri üçün yaşayış binalarının tikilməsi, onların dövlət hesabına mənzillərlə təmin edilməsidir. Belə ki, ötən dövrdə 500-ə yaxın jurnalist belə mənzillərlə təmin olunub. Jurnalistlər üçün nəzərdə tutulan 3-cü bina da artıq istifadəyə hazırdır. Öz canından keçərək əsir qəhrəmanlıq nümunəsi göstərərək bu vətənin bütövlüyünü bizə bəxş edən şəhid və qazilərimizə ehtiramın ifadəsi olaraq sözü gedən 3-cü binadakı mənzillər şəhid ailələrinə torpaqlarımızın azad edilməsində böyük şücaət göstərmiş xüsusi təyinatlarımıza, vətən müharibəsi qəhrəmanlarına təqdim olunsun deyə müraciətdə bildirilir.